Hər vaxtınız xeyir olsun, xanımlar və cənablar və dəyərli paylaşım izləyənləri. Bugünə olan əsas və maraqlı məqamları diqqətinizə çatdıracaq, odur ki, ekranlarınıza yaxın əyləşin. Belə ki, İran rejiminin pul səpilmə məharəti haqqında danışacaq. Əfqanistanda 120 çarpayılıq xəstəxana inşası İran rejimi deyəndə çox şey ağla gəlir, amma səhiyyə sisteminin dağılmaq üzrə olduğu və həkimlərlə tibb bacılarının kütləvi miqrasiya dalğası yaratdığı bir vaxtda ölkədən kənarda xəstəxana tikmək bəlkə də heç kimin ağlına gəlməzdi. Amma bu, İran rejimi olduğu üçün heç də təəccüblü deyil. Onlar üçün əsas olan yalançı güc nümayiş etdirməkdir. Hətta bu, ölkənin öz içindəki problemləri görməzdən gəlməklə başa gəlsə belə. İndi isə rejimin yeni şah əsərindən danışaq. İran çoxlarının yağışdan sonra yaranan göbələk kimi qiymətləndirildiyi 120 çarpaylıq bir xəstəxana inşa etmək üçün Əfqanistanın Bamiyan şəhərini seçib. Sözün açığı bu xəstəxananın İranın özündə ehtiyac duyulan təcili yardımından daha çox nə işə yarayacağı məlum deyil. Bu xəstəxana yalnızca adi bir tibbi müəssisə deyil, yataqxanası və digər əla imkanları olan müasir bir kompleksdir. Amma işin gülməli tərəfi budur ki, İranın özündə tibb işçiləri xəstəxanalardan qaçır, çünki maaşlar və şərait o qədər pisdir ki, həkimlər öz peşələrini tərk edib, ölkədən baş götürüb getməyə məcbur qalırlar. Sanki İran rejimi deyir ki, bizdə səhiyyə sistemi yoxdur, amma baxın, başqa ölkədə necə gözəl xəstəxana tikirik. Əgər belə bir yumoristik ironiyanı planlayıb həyata keçirmək olsaydı, bu vəziyyət mükəmməl bir nümunə olardı. Bu layihənin hansı məqsədlərə xidmət edəcəyini bilmək üçün isə çox da dərin düşünməyə ehtiyac yoxdur. Yəqin ki, rejim bununla qardaş Əfqanistana böyük yardım göstərmək üçün bəlkə də nə qədər böyük və səxavətli olduqlarını dünyaya nümayiş etdirmək istəyir. Amma əslində bu işlər onların öz xalqını necə unudub, xarici ölkələrə pul səpilmə işində nə qədər böyük mütəxəssis olduqlarını bir daha ortaya qoyur. Jurnalist Sara Tavusinin müəmmalı ölümü İran rejiminin həqiqətləri örtbastır etməkdə necə ustad olduğunu bir daha göstərdi. Sara Tavusi adi bir idman jurnalisti olaraq öz işini görürdü. Kamera götürüb lazımi anda, lazımi yerdə düyməni basırdı. Lakin bu dəfə onun obyektivinə heç də sıradan biri deyil, prezidentin birinci müavini Məhəmməd Rıza Arifin oğlu düşdü. Yəqin ki, o fotoşəkil çəkilməməsi ilə bağlı xəbərdarlığı bir qulağından alıb o birindən verib. Amma məlum oldu ki, bu xəbərdarlığı qulaq ardına vermək böyük günah imiş. Saranın qəflətən başına gələn hadisələr zənciri çox maraqlı şəkildə başladı. Əvvəlcə dedilər ki, o hündürlükdən düşüb. Necə ki, bir gün adi bir insan olaraq işinizdən evinizə gedəndə birdən qəribə bir cazibə qüvvəsi sizi yerdən qoparır və hündürlükdən aşağı atır. Eyni bunun kimi. Sonra isə bu qəribə versiya dəyişdirildi və dedilər ki, o yol qəzasında həyatını itirib. Yəni, sanki yol özü onun qarşısına çıxıb və bəsdir bu qədər şəkil çəkdin deyib. Ancaq bunlar heç də məsələni izah etmir. Sara Tavusi nə hündürlükdən öz-özünə düşəcək qədər bədbax, nə də yolun öz-üzərinə gəlməsini gözləyəcək qədər səbirli biri deyil. Onun müəmmalı ölümü ilə bağlı dəqiq məlumatlar isə hələ də əl çatmazdır. Belə görünür ki, Saranın fotoaparatı təkcə bir şəkil çəkmədi, həm də çoxlarını gizlətmək istədiyi bir həqiqəti ifşa etdi. İran rejimi üçün bu cür həqiqətləri ifşa etmək isə bağışlanmaz cinayət sayılır. İndi isə Saranın həyatını itirməsi ilə bağlı hansı versiyaya inanaq? Hündürlükdən düşməyə mi, yoxsa yol qəzasına mı? Bəlkə də rejim üçün fərqi yoxdur. Əsas odur ki, heç kim başqa bir şəkil çəkməyə cəsarət etməsin. Arzu Bədrinin başına gələnlər deyəsən İran rejiminin sənəti olan o məşhur işimizi gör vədlərimizi unut siyasətinə bir daha sübut oldu. İndi isə o qədər yaxşılıq etdilər ki, Arzunun ailəsinə baxmaq yadlarından çıxıb. O vaxtki vədlər nə üçün idi? Aydındır ki, əsas məqsəd yaranan gərginliyi yumşaltmaq, cəmaatın səsini kəsmək və bir də bu çarəsiz ailəni televiziya etiraflarına məcbur etmək idi. Axı İran rejimi üçün hər şey bir tamaşadır, sadəcə kameraların qabağında yaxşı görünsünlər, gerisi veclərinə deyil. Televiziya etirafları çəkilib efrə verildi mi? Artıq vədlər də könəlmiş qoz qabığı kimi bir kənara atılıb. Arzu Bədri isə hələ də xəstəxanada tək tənha qalıb əllərindən gələn yardım bu oldu deyəsən məsul şəxslər Arzunu xəstəxanada unudub gedib öz adətləri üzrə yeni bir qurban tapmaq üçün yollanıblar.
İslam Respublikasının hərbi və polis qüvvələri Sistan və Bəlucistan əyalətində qanunsuz atəş açaraq heç də əyləncəli bir hadisə yaratmışlar. Nəticədə bir neçə bəluç vətəndaşı həlak olub və bir uşaq da yaralanıb. Bu, döyüş səhnələrindən daha çox təsadüfi bir təsir yaradır. İnsan haqları mənbələri 11 Şəhrivər bazar ertəsi günü bu gözəl hadisənin nəticələrini belə təqdim ediblər. İslam Respublikasının hərbi qüvvələri qanunsuz atəş açaraq bir vətəndaşı öldürmüş və küçədə gəzinən bir uşağı güllə ilə ayağından yaralamışdılar. Yaralı uşaq Kühnüç xəstəxanasına təcili olaraq daşınıb, amma görünür ki, orada da tibbi müalicə ilə bağlı hansısa sürprizlər yaşanmışdır. Bəluç fəallarının kampaniyası atəş açan qüvvələri narkotiklə mübarizə qüvvələri olaraq təqdim edərək həlak olan şəxsin adını Nəvid Fulaydi kimi tanıtmışdır. Belə dəyərli izləyicilər, bugünə olan maraqlı məlumatları diqqətinizə çatdırdıq. Siz Günaz TV-də qalın, yenidən görüşmək ümidi ilə. Hələlik.